Maraqlı hadisələrdən biri də odur ki, bugün ümumdünya ürək günüdür. Ürəyi sevmək, ürəyi qorumaq lazımdır. Biz sizdən soruşmuşuq ki, ən çox ürəyinizə nəyi salırsınız? Bizim WhatsApp nömrəmiz aktivdir. Yazın, davam edin. Biz isə ürək mövzusunu artıq peşəkar həkimimizlə davam elətdirək. İnvaziv kardioloq Fuad Səmədov studiyamızdadır. Salamlayırıq qonağımızı. Xoş gəlmisiniz Fuad bəy, sabahınız xeyir olsun. Necəsiz həkim, necə işləriniz? Çox sağ olun. Bu həm də bir strateji sualdır. İşləriniz artıbmı, çoxalıbmı? Təbii ki, özəlliklə soyuq fəsillər gəldikcə mütləq şəkildə bütün xəstəliklər kimi ürək xəstəlikləri də artır. Nisbətən yay dönəmində genellikle azalır onsuz da xəstəliklər. Amma bu COVID hadisələrindən sonra təəssüf ki, bir ümumi artış var. Həqiqətən xəstələnənlərdə də bundan başqa COVID-dən sonra görəsən ürəyimdə hansısa bir fəsad olub mu düşüncəsi ilə həkimə müraciət edənlərdə də bir artış var. Ümumilikdə, belə deyim də, çox da əvvəlki illərlə dəhşətli bir fərq yoxdur. Adətən oktyabrın sonu, noyabr, dekabr, ta ki mart-aprel aylarına qədər təəssüf ki, ürək xəstəliklərində ciddi bir artış görürük. Bunlar da adətən yeni bir xəstəlikdən daha çox əvvəllər bilinən xəstəliyi olan və ya bilməyənlər hər hansı bir yüngül bir infeksiya sonrasında, soyuq dəymə sonrasında adətən bir kəskinləşmələr yaşanır ki, bununla həkimə müraciət eləməyə məcbur olur. Həkim, səhv etmirəmsə, ürək xəstəlikləri adətən bədəndə gizli formada deyirlər ki, irəliləyir, inkişaf edir. Məsələn, onu hansı əlamətlərlə biz bilə bilərik ki, bizim ürəyimiz artıq təbil çalır? Yəni, bir qrup şikayətlər var ki, bunlar artıq %100 bir problem olduğunu göstərir. Bir qrup şikayətlər var ki, o ilkin əlamətlər deyəcəyimiz, adətən bir çox insanın, hətta həkimlər daxil özümüzün də belə deyim, üzərindən keçdiyimiz ilkin siqnallar nisbətən daha mülayim siqnallar olur. Bunlar nədir? Əksər hallarda daha əvvəl gördüyümüz işləri görərkən nisbətən çətinlik çəkmə. Daha tez yorulma. Məsələn, əvvəl 3 mərtəbəni rahat qalxa bilən birisi artıq 2-ci mərtəbədə dayanma ehtiyacı hiss eləyirsə və ya hansısa bir işi görərkən ürəyinin bir sanki gücə düşdüyünü, yükə düşdüyünü hiss eləyirsə, bunlar adətən ilkin şikayətlər olur. Və adətən burada bir fərqli səbəblər ola bilir ki, işte çəkim artıb, yaşım artıb, qocalırıq. Ki bəzən məsələn pasientlər müraciət edir, 41-42 yaşında. Məsələn soruşuruq, deyir ki, bir il əvvəlki işləri görərkən artıq narahatçılıq var, amma məncə bu yaşımla əlaqəlidir. Təbii ki, burada yaş sadəcə bir yaş artış var. Yəni bunun sadəcə yaşla izah olunması mümkün deyil. Digər tərəfdən bu tip şeyləri adətən özəlliklə bu son il yarım, iki il dönəmində COVID-dən əlaqələndirildi bir çox şikayətlər ki, həqiqətən səbəb olabilirdi, amma bu nöqtədə təbii ki, ayrımı eləmək asan deyil. Bir çox xəstəmiz də var ki, həqiqətən ürəyində ciddi, ağır dərəcəli problemlər olsa da, ya gənc olmağına əlaqəli, ya orqanizmin digər hissələrinin bir qədər dözümlü olmağından əlaqəli doğrudan da şikayəti yoxdur. Ciddi anadan gəlmə ürək qüsurları olan xəstələr var ki, bunlar elələri var ki, hal-hazırda futbol oynayır. Və bilmədən. Bilmədən. Xəbəri yoxdur ki, ciddi ürək qüsuru var və soruşsanız deyir ki, mənim heç bir şikayətim, olmaz, problemim yoxdur. Təbii ki, qüsurdan qüsura değişir. Elə qüsurlar var ki, yüngül xarakterli bir qüsurdur. Çox da bəlkə də ömrünün sonuna qədər həmin fərd üçün bir problem yaratmayacaq. O insanın həyat keyfiyyətini pozmanın bir mənası yoxdur. Amma elə qüsurlar da var ki, tamamən o insanın ağır fiziki iş zamanı ölümünə belə gətirib çıxarda bilər. Bir də ürək necə ağrıyır? Bu çox sadə, bəsit sualdır. Amma zaman-zaman çox hallarda səhv salırıq da. Deyirsən, ürəyim ağrıyır, həkimə gedirsən ki, yox, bu sadəcə sinir ağrısıdır, əzələ ağrısıdır. Ürək ağrıyanda necə insan hiss edir ki, onun ürəyi ağrıyır? Bu ürəkdir mi ağrıyan, yoxsa yox? Bu əslində həkimlər üçün də çox rahat bir durum deyil bunun ayrımını eləmək. Təbii ki, əgər sadəcə anlatılan şikayətlərlə bunun ayrımı mümkün olsaydı, heç digər müayinə metodlarına vəsait ehtiyac olmazdı. Amma ümumilikdəki əsas kriteriyalarımız bir, ürəkdəki üzvi bir problemlə əlaqəli ortaya çıxan ağrılar adətən fiziki yüklə, işlə ortaya çıxar və ya artar, dincəldiyi zaman keçib gedər.
Amma ağrının xarakteri, hansı tip bir ağrı olması o kadar fərdi bir durumdur ki, bəzilərində sıxıcı xarakterli ağrılar olabilir, bəzilərində göynəmə olabilir, bəzilərində sadəcə belə bir küt ağırlıq hissi olabilir, bəzən ümumiyyətlə ürəyində ciddi problem olsa da, ürək nahiyyəsində yox, sadəcə kənə nahiyyəsində, bəzən çox nadir hallarda sadəcə diş ağrıları şəklində belə özünü göstərmir. Çox geniş diyapazonda bir fərqlidir. Bu qədər fərqlidir. Və təbii ki, belə olan halda həm pasiyent üçün, həm həkim üçün o qədər asan deyil. Və təəssüf ki, bugün bir çox hallarda pasiyentlərimizdən də o məlumatı almaq o qədər asan olmur. Sadəcə ağrıyır deyir, hansı xarakterdə ağrıdır, necə olur və s. Bir baxırsınız ki, pasiyent ailə üzvlərinə baxır, yardım istəyir ki, bu ağrının şikayətini xarakterizə eləmək üçün mənə kömək eləyin. Bu nöqtədə təbii ki, bizim hamımızın orqanizmimizi tanımamız, şikayətlərimizi bilməyimiz, bunu normal öz dilimizdə ifadə eləmək baxımından bir qədər daha inkişaf eləməyimizə ehtiyac var məncə. Və əsas problemlərdən birisi nədir? Bir çox hallarda gənc insanların şikayətlərindən birisi də ağrıdır, qolum keydi, qolum uyuşdu və s. Bunlar əksər hallarda, hamı üçün demirəm, əksər hallarda daha çox emosional stres fonunda ortaya çıxanlardır ki, 90% halda minimum bunların çox da bir ürəklə əlaqəsi olmur və ya hər hansı bir ürək dərmanı ilə bu şikayəti çox da keçirmək mümkün olmur. Daha çox altdakı səbəb olan, nə bilim, ailədə mi, işdə mi, cəmiyyətdə mi bu problemə gətirib çıxardacaq stres faktorunun ortadan qaldırılmağı yeganə belə deyim, üsuldur. Bu nöqtədə də bizdən çox bəlkə də psixoloq, psixiatr həmkarlarımız daha çox yardımcı olurlar. İnanın ki, çox ciddi bir şəkildə bir ehtiyacımız olan bir nöqtədir. Doğru, doğru. Bir də həkim, əvvəllər, məsələn, mən öz uşaq yaşlarımı götürürəm. Orta məktəb bitirənə qədər mən öz həmyaşlarımdan kimdənsə eşitməzdim ki, ürəyim ağrıyır. Amma indi uşaqlarda əməlli başlı istər aritmiya problemləri olsun, istər digər ürək damar yolu xəstəlikləri olsun, rast gəlinir və bu çox təəssüf edilir. Nədir bunun başlıca səbəbləri? Ürək damar xəstəliklərinin inkişafına, bu qədər cavanlaşmasına təsir edən başlıca amillər nədir? Burada bir 2-3 fərqli nöqtə var. Bir tərəfi həqiqətən bir artışdan söhbət gedir ki, bu artış da daha çox qeyri-sağlam həyat tərzi ilə əlaqəli olan bir durumdur. Yəqin ki, belə deyir, biz öz uşaqlıq dönəmlərimizi xatırladığımızda çox daha aktiv bir həyat tərzimiz var idisi. Bugünkü yeni yetmələrin çox kifayət qədər pasiv bir həyat tərzi. Mobil telefonlara məhdudlar. Biz həyatda oynayan oyunlar oynayardıq indikilər mobil telefonlar. Yəni, hansısa bir fiziki aktivliyə cəlb eləmək üçün xüsusi həvəsləndirici bir faktor olmalı ki, çıx, oyna və ya nəsə belə bir normal o gündəlik oturaq rejimindən kənarlaşdırmaq üçün. İkinci məsələ, bəlkə də mənim ən çox mübarizə aparmağa çalışdığım məqamlardan birisi energetik içki məsələsidir. Çox ciddi kütləvi şəkildə Azərbaycan üçün bir bəla formasında bir durumdur. Kifayət qədər gəncləşmiş siqaret istifadəsi var və bununla bərabər təbii ki, erkən yaşlarda artıq çəki və üstə gələndə genetik amillər. Hamısını bir araya toplayanda. Bir digər faktor nədir? Bəlkə, məsəl üçün, biz 80-ci illərdə, 90-cı illərdə ümumiyyətlə, ürək xəstəliyinin anadan gəlmə qüsur deyilsə, bir 40 yaşından əvvəl var ola biləcəyini belə bir çox insanımız düşünmürdüsə ki, belə olan halda avtomatik ürəyindən şübhələnmirdi. Fikirləşirisi hansısa başqa bir faktordur. Bugün kifayət qədər 30-lu yaşlarında miyokard infarktı keçirdən də xəstə var və belə olan halda, məsələn, həmin insanın hansısa bir iş yoldaşı, dostu və s. dərhal özündə bir şikayət olduğu zaman ağlına ilk gələn halda təbii ki, həmin o dostunda, iş yoldaşında olan infarkt məsələsi olur. Yaxşı olar ki, zamanında həkimə müraciət edir. Suallar çoxdur. Qısa cavablar icra edəcək həkim. Xahiş edirəm, həkimdən soruşuruq. Damar tıxanıqlığının əsas səbəbi nədir, deyə tamaşaçımız soruşur. Qısa cavab verməyin ən qəliz olduğu suallardan birisi də. Yəni, əksər hallarda burada bizi ilə əlaqəli olan və bizdən kənar faktorlar var. Bizdən kənar faktorlar irsiyyət amilidir, yaşdır, cinsiyyətdir. Amma bizi ilə əlaqəli olan qidalanma tərzi, ümumi həyat tərzimiz, siqaret çəkilməsi. İrs faktorlar da rol oynayır həkim, eləmi? Çox önəmlidir. Yəni, o damarımızın daxili təbəqəsinin
qıcıqlara necə cavab verəcəyi bilavasitə irsiyyətdən asılıdır. Elə insan, bizim bu genlərimiz. Bəli, elə insanlar vardır ki, məsələn, 80 yaşında damarını yoxlayarsınız, 40 ildir, 50 ildir siqaret çəkər, heç bir problem aşkarlamazsınız. Elə insan vardır 35 yaşında, vurtut 5 il siqaret çəkmişdir, amma mənzərə ortadadır. İkinci amil, təəssüf ki, ölkəmizdə şəkərlə əlaqəli ciddi bir mariflənmə, eyni zamanda mübarizəyə ehtiyac var. Bir çox şəkərli xəstəmizin şəkər nəzarəti çox da ürək açan vəziyyətdə deyil. Eyni zamanda ölkəmizdə ciddi insanımızın da biraz laqeyd yanaşmasından ciddi təzyiq problemi var. Bir çox insanımız 170-180 təzyiqlə gəzdiyi halda özünü rahat hiss eləməyinə hətta fəxr edir ki, mən orqanizm olaraq 170-180 təzyiqlən kifayət qədər çoxdur. Bəli, bəli. Və əslində, həmin insanlarımız fərqində deyil ki, onlar gələcək illərini hal-hazırda istifadə edərək o ehtiyat qüvvəni tükətirlər. Yəni, normal günü bugün əslində fürsətdir. Yəni, dünya ürək günü olması səbəbiylə. Yəni, bugünün əsas məqsədi də odur. İnsanlara təkrar bir həyat tərzini xatırlatma, harada xəta eləyir və s. bunları gözdən keçirmək üçün. Onun üçün sualın hardasa bir fürsəti olaraq dəyərləndirib, yəni bütün insanımızdan ricam, tərəqqim mütləq şəkildə şəkər problemimiz varsa bir daha o problemin üstünə təkrar fokuslanmaq lazımdır. Təzyiq problemimiz varsa o bildiyimiz xətalı bilgilərdən uzaqlaşıb bir həkim nəzarətində olmamız şərtdir və ən vacibi də siqaret məsələsi. Zərərli vərdişlər. Yazıblar ki, bir dəqiqə. Hə, ürəyində narahatlığı olanların çoxuna stent qoyulur və tövsiyə olunur. Bu nə dərəcədə məsləhətlidir, doğrudur həkim? Durduq yerə heç bir həkim kimsəyə gəlin stent taxaq və s. tövsiyəsi eləmir. Ən azından ona görə ki, ölkədə həqiqətən ehtiyacı olan yetərincə pasiyent var. Yəni, ürəyində dolayısıyla stent qoyulması üçün. Bəli, kifayət qədər var və dolayısıyla ehtiyac olmayan birisinə bunu demək üçün heç başqa bir altda nəsə bir fikir axtarmağa belə ehtiyacı yoxdur. O fikrin qarşısında əsas olunacaq məsələ bu yaxud saydığım həmin o risk amillərini düzəltməliyik ki, stent sayımız da azalsın, əməliyyat sayımız da azalsın, yəni daha sağlam bir vəziyyətdə olaq. Həkim, enerji içkiləri ilə bağlı soruşurlar ki, onu cavab verir təkrar-təkrar həkim, ürəyə nə dərəcədə təsir eləyir? Çox ciddi zərərlidir, çox ciddi həyatı təhlükəli ritim pozunlarına səbəb ola bilir, ciddi təzyiq problemlərinə səbəb ola bilir və əsas məsələlərdən birisi bir çox hallarda insanımız o miqdarla əlaqəli qutunun üzərindəki tövsiyəyə belə riayət eləmir və gündə minimum maye kimi qəbul edir. Bütün maye ehtiyacını onunla təmin edir. Bəli, bir neçə eyni səpkili mesaj var. Nə ilə bağlıdır? Həyəcanlanan kimi ürəyin ritminin artması və yaxud da ritminin pozulması. Həyəcanlanan kimi elə bilirəm bu dəqiqə çırpıntıdan ürəyin partlayacaq. Bir neçə tamaşaçımız eyni sualı yazır. Var belə insanlar, emosional, tez həyəcanlanan. Siz məsələn bir həkim kimi nə tövsiyə edirsiniz? Onlar o ürəklərini necə biraz sakitləşdirsiniz? Yəni bu ciddi problemdən xəbər verir mi yoxsa yox? Sualın cavabını belə bilmədən bir neçə dəqiqə öncə səsləndirdik. Bəli, bəli, bəli. Təbii ki, yaş amili önəmlidir. Çox yaşlı insanlarda burada təbii ki, ciddi üzvi bir problemdən söhbət gedə bilər. Həqiqi ürək xəstəliyindən söhbət gedə bilər. Və ya bəzi ritm pozunluları vardır. Doğrudan da emosional streslə artar. Amma əksəriyyət, 90% insanda bu var olan dəyişiklik tamamilə daxili o həyəcanın, stresin və s. fonundadır və bunun doğrudan da bir ürək həkimindən çox da fayda gözləmək açıqcası inandırıcı olmayacaq. Yazıblar ki, çox xahiş edirəm, mənim də sualımı səsləndirəsiniz. Yoldaşımın ürəyi gedir. Kardiyoqramma edir, yaxşı çıxmır, amma sonra EKO müayinəsinə gedir, ürək sağlam çıxır. Mən indi hansı müayinəyə inanım? Ümumiyyətlə, bu ürək getmə, bayılma dediyimiz hadisə başlı-başına bir qəliz bir mövzudur. Nə üçün? Çünki əksər hallarda bu həkimin gördüyü vaxtlarda olmur, ev şəraitində baş verir və pasiyent oyanıb həkimə gətirildiyi üçün artıq demək olar ki, bütün müayinələr normal gedir. Və çox vaxt hətta bir çox ətraflı müayinə aparılsa da bayılmanın həqiqi səbəbini aşkarlamaq bir o qədər asan olmur. Burada təbii ki, müəyyən anadan gəlmə qüsurlar, müəyyən ritim pozunluları ciddi bir həyatı təhlükəli bayılmalara səbəb ola bilər. Amma əksər hallarda, qadınlarda baş verən bayılmalar yenə də çox da ürək mənşəli olmur. Təbii ki, burada o bayılma hansı şəraitdə baş verib, neçə dəqiqə çəkib, qıcıq faktoru nə olub,
Çünki tamamen nevroloji, psixoloji və bir çox səbəblərdən baş verə biləcək bir hadisədir. Ürəyim testi sancır, bunu yaxşı hiss edirəm, spazm kimi olur. Bu artıq ürək problemidir. Yəni həkimə məncə müraciət etmək lazımdır. Demək asan deyil. Demək asan deyil. Yəni onu digər amillərdən. Bilirsiniz, buradakı önəmli məqam nədir? Eyni bir şikayət eyni yaşda bir adamda həqiqi ürək probleminin göstəricisi ola bilər, digərində tamamən əhəmiyyət verilmədiyi tərəkdə 2 gün sonra belə keçib gedəcək bir hadisə ola bilər. Onun üçün bunu bir mütəxəssis dəyərləndirib baxmalıdır. Yanaşı risk amili varmı, ailədə irsiyyət bir varmı və s. kimi şeyləri. Çünki eyni bir şikayət bir adamda normaldır, bir adamda ciddi bir ürək probleminin göstəricisi ola bilər. Yazıblar ki, ürək döyüntüsü hərdən 47-50-yə düşür. Bunun səbəbi nədir və nə etməliyik? Ümumiyyətlə, normalda bu sual cavab verməklə yanaşı əlavə eləyərdiniz. Ürəyimiz bir dəqiqə ərzində nə qədər, ritmi nə qədər olmalıdır? Yəni, norma təxminən 60-90-60-100 arasında qəbul olunur. Amma bunu adətən pasiyentlər də soruşanda bildirməyə çalışır. İnsanoğlu bir robot deyil. Yəni, ürəyi var, yəni mənəvi anlamda hissləri var və belə deyək də, qəbul elədiyi qidadan tutunda hərəkət tərzindən asılı olaraq çox fərqli rəqəmlər ola bilər. Əgər idmanla müntəzəm məşğul olan birisidirsə, gənc birisidirsə, 47, 50 və s. kifayət qədər normal da ola bilər. Amma belə deyək də, bir insanın nəbzi hərəkətlə birlikdə artmırsa, davamlı 47, 50 və s. qalırsa, bu artıq bir problemdir. Doktor, çox qısa cavablanır. Mitral qapaq yetməzliyi daşıyan gənc qız ana ola bilərmi deyə ana kimi narahatam tamaşaçımız yazıb. Qapağın probleminin ciddiyyətindən asılıdır. Əgər yüngül, orta dərəcəli bir problemdirsə, ürəyin ölçüləri böyüməyibsə, təbii ki, ola bilər. Ağır dərəcəli bir problemdirsə, təbii ki, hamiləlikdən öncə onun düzəldilməsi daha məqsəd olur. Həkim, təşəkkür edirik sizə. Gələn mesajlardan, oxuya bilmədiyimiz hələ mesajların sayından başa düşürük ki, bu mövzu nə qədər aktualdır. Bugün Dünya Ürək Günüdür, əziz dostlar. Biz də bir daha bu mövzuya fokuslanmaq istədiyik. Qonağımız invaziv kardioloq Fuad Səmədov idi. Çox təşəkkür edirik. Ürəyinizi qoruyun. Ürəyin də ən böyük dərmanı nədir? Sevgidir, təbəssümdür. Əslində, Fuad həkim də söylədi ki, daha çox bizim psixoloji vəziyyətimizlə bağlı olur. Ürəyimizin üstünə atırıq. Gəlin dünyamızı sağlam eləyək. Gəlin sevək, sevilək və inanaq ki, sevgi də dünyanı xilas eləyəcək. Ürəyinizi sevin, ürəyinizi qorun, qoruyun və həyatı sevin. Bundan gözəl heç nə ola bilməz. Vətənimiz isə dünyanın ən gözəl, ən cənnət məkanıdır. Burada yaşayırsansa, burada nəfəs alırsansa, burada su içib çörək yiyirsənsə, ürəyində problem olmamalıdır. Biz isə ürəkdən deyirik, sabahın xeyir, Azərbaycan.